Selamlar, kanalıma ve videoma hoş gelmişsiniz. Bugün tersi vlog 4'ü çekirəm. Bugün yolculuğumuz Xaçkəndədir, Gəncə tərəfə. Birazdan yola çıxırıq. Siz də indi bu dəqiqə kanala abunə olub, videoya like atmağı unutmayın. Yolda görüşərik. Restoranda oturmuşuq, Green Park'dadır. Burada çay içəcəyik və mənzərəsi də çox qəşəngdir. Və sizə şey görsəm, o dağların arxasında Kəlbəcər. İnşallah bir gün o dağların arxasına da gələcək. Xalam qızı Leyla, salam. İndi Göygölə çıxırıq. Allah baxmasın. Dostu bilmirsən ki. Güzəllikdir. Güzəllikdir. Hı-hı. Yemek yemeye oturduk.
Maral göle düştük. Daha doğrusu geldik. Ya ha tarafta oldu. Sen bu sadıldan tepesi küçük kaval taşı olsun.